Verilişin baş sponsoru Berga Çayları. Sponsor uzman doktor Önder Tulumbacı. Akşamınız xeyir olsun. Bugünləri özel səhnə verilişinin qonağı mən Sevda Ələkbərzadəyəm. Sizi Xəzər TV-də salamlayıram. Və düşünürəm ki, gözəl bir akşam birgə keçirdəcəyik və ilk mahnım Arşın Malalan barəsində danışmaq istəyirəm. Arşın Malalan mahnı da demək düzgün deyil, bu bir kompozisiyadır və bu kompozisiyanı biz Arşın Malalanın 100 illik yubileyinə hazırlamışdıq. Arşın Malalanın deməli rəngli versiyası üçün və orada soundtrack'ı mən ifa eləmişdim. Amma soundtrack'ı bir vokalist şəklində ifa eləmişdim, sözlərsiz. Sonra düşündüm ki, yaxşı olardı ki, sözlərlə ifa eləyim və yenidən yazdırdım bu əsərləri və artıq intro adlı albomumda bu əsər yer aldı. Və o vaxtdan bu vaxta kimi sevərək bunu ifa edirəm və bugün sizlər üçün bunu yenə də sevərək ifa edəcəm. Senin fikrin bana tarmarıdır, utanma.
Özel səhnə davam edir. Siz Xəzər TV-dəsiniz. Və indi bir mahnının tağırçasını danışacağım ki, bu son illər ifa etdiyim mahnılardan biridir. Və əgər fikir vermişsinizsə, son illər biraz fərqli janrlarda ifa edirəm. Yəni ki, daha çox pop musikisini ifa edirəm. Mənim üçün bu bəstəkarla çalışmaq bir ilkidir. Söhbət Nicat Məlikovdan gedir və bu bizim ilk və hələ ki son bir işimizdir. Mahnının adı Əndi. Biraz eksperimental musiqidir düşünürəm və mən ümumiyyətlə bunu sizlər üçün ifa edəcəm. Bir də axşamınız xeyir olsun. Siz özəl səhnəyə baxırsınız. Və bir mahnının tarixçəsini sizə danışmaq istəyirəm ki, bu mahnının adı Laçındır.
hamımızın çox sevdiyi və tanıdığımız bir mahnı. Bu mahnını ilk dəfə mən 2004-cü ildə ifa eləmişdim və Şəbicran adlı albumumda 2007-ci ildə bu mahnı işıq üzü gördü. Bu mahnını mən uşaqlıqdan atamın ifasında eşidirdim və artıq uşaqlıqdan bu mahnıya böyük sevgim vardı. Sonra isə Akif İslamzadənin ifasında bunu ilk dəfə belə deyərik, daha profesionalca öyrənməyə çalışdım. Və belə qərara gəldim ki, bunu yeni aranjmanda ifa eləyim və o vaxtları bizim çox gözəl musiqiçimiz mərhum Emil İbrahimlə bunu birgə çalışdıq. Mahnıda hamısı canlı alətlərdən istifadə olunub və bu mahnı sonradan A Flower in Bloom adlı albomda Avropanın bir çox ölkələrində satışa çıxdı. Və düşünürəm ki, Laçı mahnısına məhz bu versiya ilə yeni nəfəs gəldi və tam başqa bir versiya, başqa bir üslub, bu bir yenilik idi o vaxtları və bir çoxları sevərək bu mahnını dinləyirdilər. Mən indiyənə kimi bu mahnını dinləyəndə gözlərim yaşarır və o vaxtlar mənim ağlıma belə gəlməzdi ki, Laçını ifa nə vaxtsa mən Laçında ifa eləyə bilərəm. Bu yalnız yəni mənim arzum idi. Və bu yaxınlarda elə bu mənə qismət oldu ki, Laçını məhz Laçında ifa elədim və bu inanılmaz hisslərdir, inan mənə. Orada ifa etdikcə sanki bütün içim büdrüyürdü ki, mən Laçını Laçında oxuyuram. Çünki bu mahnını doğrudan da hər zaman sevərək, tam varlığımla bunu ifa eləmişəm. Yəqin ona görə də Allah bu günümü mənə nəsib gördü. Və bu günləri məhz Xəzər TV-də özəl səhnədə bunu bir daha sizlər üçün ifa eləmək istəyirəm.
Siz özel səhnəyə baxırsınız və bugün mən Sevdə Ələkbərzadə sizinləyəm. Çox sevdiyim bir mahnı barədə danışacağım. İsmail Əsədovun mahnısıdır. Mahnının adı İstəmirəm olsa da bu mahnını bugün sizlər üçün ifa etmək istəyirəm. Dumanda. Bu mahnı düşünürəm ki, çox sevildi. Çox müasir bir üslubda idi bu mahnı. Və bu mahnında gənclər çalışıb. Mən ümumiyyətcə gənclərlə işləməyi çox sevirəm. Düşünürəm ki, mahnı uğurlu oldu. Bu mahnı ümumiyyətcə hər stadıncı illər üslubunda çıxmışdı. Amma bir neçə onun çalışması var ki, bir neçə üslubda səslənir Hisslərim Dumanda, başqa-başqa versiyalarla. Düşünürəm ki, onlar da çox maraqlıdır və bugün sizlər üçün mahnının orijinal versiyasını ifa etmək istəyirəm. Thank you.
zamanda bir sual canımda. Bu dert niye beni tapar? Kalbim sahralarda, kar yağar baharda. Ben sevgiyle bakanda, gözlerin niye kanar? Kaçar senle, dünyalar istemiram. Daha bileşme gözlemiram. Kalbimi duymuşsan, bana uymuşsan. Özel səhnə bütün həyəcanı ilə davam edir. Gəldi çıxdıq Sən Yadıma Düşəndə adlı mahnıya. Ezzə İbrahimovanın mahnısı, əsəri belə deyərdim. Bu mahnını ifa edərkən bilməzdim ki, bu mənim ifamda belə məşhur olacaq və bu qədər seviləcək insanlar tərəfindən, dinləyicilər tərəfindən. Amma ən böyük ödül mənim üçün Ezzə xanımın qardaşı Çingiz müəllimin bu mahnıya bu qədər sevgisi və hətta verilişlərə çıxanda birinci dəfə mən ondan belə tanış oldum ki, verilişlərin birində kulis arxasında məni gül çiçəklə Çingiz müəllim gözləyirdi və gözləri yaşla dolmuşdu mən bu mahnını ifa edəndə. Sonradan mənə yaxınlaşdı, öz ürək sözlərini dedi və hətta bir Ezzə xanımın kitabını mənə bağışlayıb. Orada yazıb ki, bu əsər 40 il öncə yaranıb. Birinci dəfə Elmira xanımın ifasında, 40 ildən sonra ikinci dəfə isə sizin ifanızda bu mahnı yenidən yarandı. Və bu mənim üçün çox böyük bir kompliment idi. Həmişə də mənə deyir ki, mən sizə fikirlərimi söyləyəndə elə bilin ki, Elmira xanım söylüyür. Çünki bizim deyir, həmişə fikrimiz üst-üstə gələrdi. Və düşünürəm ki, bu mahnı hər zaman bizim ürəklərimizdə və sizin ürəklərinizdə necə ki yaşayıb indiyənə kimi yenə də yaşayacaq, biraz da olsun mənim ifamda. Sizlər üçün məmnuniyyətlə Sən Yadıma Düşəndə. Gece olsa, gece olsa ay.
Şəfəq gəyər düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar, sevinç dolu yüz dünya. Gün olar, gündüz olar, gündüz olar, şəfəq gəyər düz dünya, bir dünyamı qovuşar, dünyamı qovuşar, sevinç dolu yüz dünya. Dostum bu mahnını mənə göndərdi gənc sənətçinin ifasında. Dedi ki, qulaq az gör necə maraqlı bir mahnıdır. Və mən də dinlədim, dedim bəli, maraqlı bir işdir. Amma bunu biraz fərqli, məsəl üçün mən bunu ifa edərdim. Bəzi işləmələr ora edərdim. Çünki ifaçı da gənc, yəqin onu aranjmanı edən də gənc insanlar idi. Düzdür, onlar ifası çox-çox sevilir təbii ki. Biz biraz başqa versiyasını çalışdıq. Düşünürəm ki, mahnının ruhu var və mahnının klipi də əslində mən çox bəyənmişdim. Və buradan bütün komandaya təşəkkür edirəm. Həyatımın mərkəzində, dən ortasında sürdüyüm bu ömrün hər dəqiqəsində nağma oxuyan külən həzin səsində sən varsan gülən gözlə. Parçalanmış gəminin göyərtəsində sonsuz sevən insanın düşüncəsində mən varam, ümidlərim var. Mən qalmışam çarəsiz viranə, mən olmuşam sevgisiz divanə. Qışa döndü yazım, baharım mənim, dəyişə bilmirəm fəslimi neyləyim. Mən qalmışam çarəsiz viranə, mən olmuşam sevgisiz divanə. Qışa döndü yazım, baharım mənim, dəyişə bilmirəm fəslimi neynə. Şam pervanə tək bağlıyam sənə, qısa olan bu ömrümdə möhtacam sənə. Günahım sevməksə əgər həmdəmim ol, hər cəz
Gecənin bu vədəsində sizlər üçün bir mahnı haqqında yenə danışmaq istəyirəm. Bu arada Xəzər TV-nin özəl səhnə verilişini izləyirsiniz. Sevərək yaşadım adlı bir mahnımdır. Çox romantik bir mahnı. Bu mahnının da bəstəkarı Givi Usanaşvildir. Ondan da illərlə çalışmışıq. Sözlərim mənə aiddir. Arada mahnıya söz yazıram. Düşünürəm ki, sadə, basanova, gözəl, romantik, bu hava yaradan bir mahnıdır və sizin axşamınız daha da gözəlləşsin deyə bu mahnını sizə ifa edərdim bu axşam məmnuniyyətlə. Ümid verə bilsən Əlimi tutanda ürəyimi hiss etsən Mənə sarılıb məni öpmək istəyəndə Səni mən nə qədər sevdiyimi hiss etsən Yenə yalnızam Gözlərim yol çəkir mən Xəyala dalıram Üzündəki gözyaşı Küləklər ovudu Dənizin sahilində Bir sən bir mən qaldım Sevərək yaşadım Hər gündüz, hər gecə Sən yoxsan mən heçəm Bunu mən anladım Sevərək yaşadım Sevgini yaşattım Sənin adını ürəyimdə mən yazdım Sənin həyatından nə Dəyişə bildim ki Mənim həyatımınsa Alt üst edə bildim Qüruru olmayan bu Məhəbbəti axı Niyə yaşadım mən bu Qədər heç bilmədim Mənim baxışlarımda Dərinliyi görsən Sənə pıçıldayanda Nəfəsimi duysan Susmaq istəyir
hayırım ben artık sözüm bitti. Denizin sahilinde bir men bir men kaldı. Severek yaşadım her gündüz her gece. Dostlar, bugünkü televiziya konsertim deyə bilərəm ki, artıq sona yetir. Çox xoş idi bugün mənim üçün burada olmaq, sizin qarşınızda çıxış eləmək və sonunda sizlər üçün Qal Sənə Qurban adlı mahnımı, mənim mahnım deyil təbii, məndən öncə bu mahnını çox-çox ifaçılar ifa eləyib. Bu bir əhval-ruhiyyə verən bir mahnıdır, yüngül, pozitiv bir mahnıdır. Düşündüm ki, niyə də yox. Mən də bu mahnını ifa elədim və düşünürəm ki, yetərincə sevildim. Və düşünürəm ki, bu mahnını hələ bir çox ifaçılar başqa-başqa versiyalarda təbii ki, ifa eləyəcək. Amma bugünkü mənim ifamı, bugünkü ifamı bu mahnı ilə bitirirəm. Gecəniz xeyirə qalsın. Sizinlə bir daha görüşmək arzusu ilə sağollaşıram. Var olun. Çok güzel.
Özel Səhnə.